Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. ARK kanalında yayımlanan Elgizlə izlə verilişində gərgin anlar yaşanıb. Bir az son xəbər azı istinadən xəbər verir ki, verilişə üz tutan qadın qızlar haqqında Elgizə yalan məlumat verib. Belə ki, qızlarının subay olduğunu, nəvəsinin olmadığını deyən qadının əslində 15 yaşında nəvəsi olduğu məlum olub.